İlk növbədə Ramazan bayramı münasibətilə sizi təbrik etmək istəyirəm. Bu bayram günündə Bakı şəhərində yeni şəhərciyin açılışını biz qeyd edirik. Şəhid ailələri üçün nəzərdə tutulan mənzillərdə həm şəhid ailələri, həm müharibə əlilləri yaşayacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sizin oğlunuza Allah rəhmət eləsin. Böyük faciədir, böyük itkidir. Siz oğlunuzu itirmişsiniz, siz həyat yoldaşınızı, siz isə qardaşınızı. Bilirəm ki, Mahir çox qəhrəman bir insan idi. Aprel döyüşlərində də iştirak eləmişdir. Vətən müharibəsində də və xüsusi qəhrəmanlıq göstərdiyinə görə dövlət tərəfindən 3 medalla təltif edilmişdir. Ağır itkidir, sağalmaz bir yaradır. Bunu hər kəs başa düşür, amma yeganə təsəlli o ola bilər ki, vətən uğrunda canını fəda etdi və onun qəhrəmanlığı, onun kimi övladlarının qəhrəmanlığı nəticəsində biz işğala son qoyduq. Birinci Qarabağ müharibəsində şəhidlərimiz olub. Bugünə qədər 4000-ə yaxın insan itkin düşmüş hesab olunur. Aydın məsələdir ki, onlar həyatda deyil. Həyatını itiriblər və ümumiyyətcə 15000-dən çox şəhidimiz olubdur. Və buna baxmayaraq torpaqlarımız da əldən gedir. Amma ikinci Qarabağ müharibəsində həm şəhidlərimiz az olub, halbuki hər bir şəhidin həyatı təkrar olunmazdır, əvəz olunmazdır. Ancaq əməliyyatlar aparılan zaman vacib şərtlərdən biri də o idi ki, itkilərimiz az olsun və torpaqlarımız da geri qayıdır. Hər bir şəhidin xatirəsi əbədi yaşayır və yaşayacaq. Əlbəttə, onların yaxınlarının qəlbində və bütün Azərbaycan xalqının qəlbində. Və anım günündə, keçən il sentyabrın 27-sində biz bu anım yürüyüşünü elə bil ki, şəhidlərlə birlikdə etdik. Onların şəkilləri, ondan sonra o şəkillər onların ailələrinə təqdim edilmişdir. Yeganə təsəlli ola bilər, başqa təsəlli ola bilməz. Əlbəttə, biz indi bütün şəhidlərimizin məişət problemlərini həll etməyə çalışırıq və çalışacağıq. Bu bizim borcumuzdur. Mənim prezident kimi dövlətimizin borcudur və birinci və ikinci Qarabağ müharibələrinin şəhidlərinin ailələrinə bugünə qədər 12000-dən çox mənzil verilib. Bu yenə də bizim borcumuzdur. Əsas təsəlli odur ki, o əbədiyyətə qovuşub, şəhadət zirvəsinə qovuşub. Bu dünyada heç kim əbədi qalmayacaq. Hamımız gec-tez haqq dünyasına qovuşacaq. Əlbəttə ki, gənc yaşında həyatdan getmək böyük faciədir. Ancaq nə deyə bilərik? Yeganə təsəlli odur ki, o vətən uğrunda döyüşüb, vuruşub, həlak olub və eyni zamanda onun qanı yerdə qalmayıb. O oktyabrın 19-unda rəhmətə getmişdir. Artıq Füzuli şəhəri işğaldan azad edilmişdir. Ondan sonra onun yoldaşları Müzəffər yürüşünü axara qədər apararaq bayrağımızı Şuşada sancdılar. Düşməni qovduq və haqq ədaləti bərpa etdik. Sizin üçün əlbəttə ki, çox ağırdır. Bu itki ilə heç cür barışmaq mümkün deyil. Vaxt da bu yaranı sağaltmayacaq. Amma yenə də
onun xatirəsi, onun qəhrəmanlığı daim yaşayacaq. Və Azərbaycan vətəndaşları, bütün dünya azərbaycanlıları şəhidlərimizlə fəxr edir. Bizim üçün qürur mənbəyidir. Və bu əbədi olacaq. Əbədi. Azərbaycan xalqı durduqca biz isə əbədi yaşayacağıq. Onların xatirəsi, qəhrəmanlığı heç var bizim yaddaşımızdan, sonraki nəsillərin ürəyindən silinməyəcək. Və şəhidlər ölmür, onu artıq dəfələrlə biz demişik. Onlar bizimlədir, çünki onların xatirəsi yaşayır, Marin evladı yaşayır. Əminəm ki, atasına layiq böyüyəcək. Və sadəcə olaraq onun böyüməsi, onun atası kimi qəhrəman olması sizin üçün bir təsəlli ola bilər. Yəni o, həyatda onu qoyub getdi, gənc həyat yoldaşını, qardaşını, anasını. Bilirsiniz, müharibədən sonra çox sayılı görüşlərim olub. Şəhid ailələri ilə, veteranlarla, qazilərlə və hər bir görüş bir daha xalqımızın böyüklüyünü göstərir. Çünki öz oğlunu, həyat yoldaşını, qardaşını itirmək böyük faciədir. Ancaq bu xalqımızın iradəsini sarsıtmadı. Biz Mahir kimi qəhrəmanlar hesabına bundan sonra əbədi qəhrəman və müzəffər xalq kimi yaşayacaq. Yenə də deyirəm, birinci Qarabağ müharibəsini də biz heç vaxt unutmamalıyıq, şəhidləri unutmamalıyıq o vaxt. Onlar şəhid oldular, amma torpaqlar da getdi. Bu dəfə şəhid oldular, amma torpaqlar qayıtdı. Fərq budur və təsəlli. Bu ola bilər. Halbuki yaxın doğma adamın itirilməsi, əlbəttə ki, bu yara heç vaxt sağalmayacaq. Amma həyat davam edir və davam edəcək. İndi torpaqların yenidən qurulması işinə start vermişik və azad edilmiş torpaqlarda İndi yaradılan binalarda, evlərdə, məktəblərdə, xəstəxanalarda hər bir o binaların daşında şəhidlərimizin əbədi təsviri həkk olunub. Onlar bu torpaq üçün həlak oldular. Vətəni hər şeydən üstün tutdular. Və bir də demək istəyirəm, həm aprel döyüşləri zamanı, həm 2-ci Qarabağ müharibəsində Mahir əsl vətənpərvərlik göstərmişdi. İndi onun xatirəsini yaşatmaq, onun evladını dəyərli vətəndaş kimi böyütmək yəqin ki, sizin üçün əsas məsələdir. Dövlət üçün də əsas məsələdir. Dövlət şəhid ailələrinin problemlərin həlli üçün əlindən gələni edir və edəcək. Bu haqda çox danışmaq istəməzdi. Bizim borcumuzdur. Və daim sizin həyatınız, yaşayışınız diqqət mərkəzində olacaqdır. Çox sağ olun, Prezident. Bu müqəddəs gündə bizə ziyarət edir, sözləm şəhidlərin qarabı göstərisi, şəhid ailələrinə, qazilərinə, öz ailəmizə adımlarla təşəkkürümüzü bildiririk. Gözəl mənzilə görə də çox sağ olun. Mehriban xanım sizə də çox sağ olun. Allah razı olsun. Oğlunuzun neçə yaşı var? Oğlan da evlad. Ya bilirsiniz, oğlu sentyabrın 21-i oldu. 27-si müharibə başladı. Doğdu sentyabr. Heç görə bilmədim. Görə bilmədim. Əmən. Birinci balasıdır. Geç, biraz gecə. Allah sağ olsun.
Adı neydi? Babasının adı Selim. Selim. Adıyla bağışsın. Selim'in çok sağ olun. Şimdi bizim şehitlerimiz de şarttı bu soru ki bizim torpağımız var. Sizin sahnenizle. Ruhlar hemşe şad olacak. Bizim hamımızın borcuydu ve yine de deyirəm, o qanını biz döyüş meydanda aldıq ve haqq işimizi sona kadar apardıq ve qələbəni təmin etdik. Ve Malin o balaca balası indi böyüyəndə əlbəttə ki ömür boyu həm fəxr edəcək atası ilə, həm də əminəm ki, ömür boyu Azərbaycan xalqı həmişə ona qayğı göstərəcək, hörmət edəcək, çünki o şəhidin evladıdır. Özü də İndi Zəfər Muzeyi yaradılacaq, Zəfər Parkı Bakının ən möhtəşəm yerlərinin birində, bəlkə də birincisində, dəniz kənarı bulvarın önündə və orada indi böyük deməli, xatirə kompleksi. İnşa ediləcək işlərə yaxın zamanlarda start veriləcək və orada hər şəhidin adı həkk olunacaq, yazılacaq. Və bütün başqa azad edilmiş şəhərlərdə, hər bir şəhərdə Zəfər Muzeyi, İşğal Muzeyi, bütün şəhidlərimizin adı əbədi yaşayacaq. O sevinci onlar bizə bəxş etdilər. Mahir özü də çox yaxşı oğul, oğul kimi çox yaxşı oğul, öz işini də çox sevirdi, xəritə çəkən oğul, çox sevirdi. Allah rəhmət eləsin. Canım, biz də sizinlə fəxr edirik. Yaxşı ki, sizin kimi prezidentimiz var, xalqımızla, dəvətimizi. Allah sizə də can sağ olun. Sağ olun. Çox sağ olun, hər bir şərait edin. Diqqət qayrı göstərdiyi bizə də çox sağ olun. Sağ olun. Sağ olun. Sizin tapşırığınızla biz şəhid ailələrlə bütün şəhər yaxşı baxırlar. Qiymət verirlər bizə. Yaxşı, hər şey yaxşı. Bəli, bəli. Mən bütün dövlət qurumlarına göstəriş vermişəm. Daim şəhid ailələri. Diqqətlə əhatə olunsunlar. Qayğı göstərir. Bütün məsələlərdə, məşğulluq, məişət problemləri, ondan sonra istənilən problem ola bilər insanın həyatında. Bütün dövlət məmurları, mərkəzi, yerli icra orqanları daim şəhid ailələri ilə bir yerdə olmalılar, köməklik göstərməlidirlər. Bu bizim borcumuzdur. Bizim əsas borcumuz erməniləri torpaqlarından qovmaq idi. Və Mahir kimi evladlarımız buna nail oldu. İndi isə şəhidlərimizin yaxınlarına diqqət göstərmək hər bir dövlət məmurunun borcudur. Və cəmiyyətdə bu məsələ ilə bağlı tam həmrəlik var. Nəinki dövlət qurumları, istənilən insan. Çalışır ki, şəhid ailəsinə hansısa bir köməklik göstərsin və məşğulluqla bağlı bizim qazilərimiz də çox olub. 10 mindən çox yaralı əsgər zabitimiz olub. Onların da sağalması prosesi gedir. 200 ən son model olan protez onlara artıq təşkil edilibdir və normal həyata qayıdıblar. Dövlət özlərinə nə düşürsə etməlidir və edəcək. Mənzil də çox gözəl.
Mənzil. Yaxşı da burada belə şəhərcikdir, bağça da var, bir də ki məktəb də burada yaxındadır. Çox gözəl şəhərdir. Bəli. Bilirsiniz, bu evlər məcburi köçkünlər üçün inşa edilmişdir. Və işğal dövründə məcburi köçkünləri yerləşdirmək üçün, normal şərait yaratmaq üçün böyük işlər görüldü və belə gözəl şəhərciklər yarandı. Amma müharibədən sonra mən qərar qəbul etdim ki, onlar üçün nəzərdə tutulan evləri biz şəhid ailələrinə təqdim edək ki, onlar çox vaxt gözləmədən tezliklə bu mənzillərlə təmin olunsunlar. Çünki hələ də onu da deməliyəm, birinci Qarabağ müharibəsinin şəhid ailələrinin bəziləri evlərlə təmin edilməyib. Düzdür, 12.500 mənzil verilib, ancaq hələ də növbədə duranlar var. Ona görə mən dedim ki, birincisi məcburi köçkünlər üçün biz artıq Qarabağda, Zəngəzurda evlər tikməyə başlamışıq, orada onlar yaşamalıdırlar. İkincisi, tezliklə şəhid ailələri, yaralı olan hərbçilərimizin problemlərinin həlli üçün bu gözəl evləri biz şəhid ailələrinə təqdim edək. Keçən il 3000, bu il 1500 və eyni zamanda ondan sonra da, yəni bu mənzil əlbəttə verilir, burada yaşamaq üçün bütün şərait var, amma ondan sonra məşğulluqla bağlı, mən bilirəm ki, siz işləyirsiniz, məşğulluqla bağlı, indi pensiyalarla, təqəvvüdlə bağlı, bütün bu məsələlər şəhərlərin yaxınları daim diqqət mərkəzində olmalıdırlar ki, sizin həyatınızda və sizin kimi şəhid ailələrinin həyatında heç bir problem olmasın. Mən prezident kimi bunu tapışırmışam bütün dövlət qurumlarına. Bugün də mənim sözlərimi eşidirlər və bu bizim borcumuzdur. Yenə də mən deyirəm, indi həyat belədir ki, bunun əvvəli də var, sonu da var. Heç kim əbədi həyatda qalmır. Amma şəhid olmaq bu, bundan da xalq qarşısında, tarix qarşısında və gələcək nəsillər qarşısında böyük xidmətdir. Yəni, şəhid əbədi qalır, əbədi. Və əməyi, qəhrəmanlığı əvəz olunmazdır. Çünki canını fəda edir ki, torpaqlar azad olunsun və ədalət bərpa olunsun, xalqımızın ləyaqəti bərpa olunsun. Çünki biz 30 il işğal altında yaşamışıq və xalqımız mənəvi əzablar çəkib. Hər birimiz o cümlədən mahir və onu İrəliyə aparan məhz vətən sevgisi olub və bu ədalətsizliklə barışmazlığı olub. Və canı fəda edib, amma onun kimi evladlarımız xalqımızın ləyaqətini bərpa etdilər. Bu qələbə qədər vacib məsələdir və gələcək nəsillərin yetişməsi və tərbiyəsi üçün əvəz olunmaz amildir. Çünki biz artıq il yarım müzəffər xalq kimi yaşayırıq. Əvvəllər işğal edilmiş xalq kimi yaşamışıq. Amma başımız ucadır və əbədi belə olacaq. Əbədi belə olacaq və bir də demək istəyirəm ki, Mahirlə, onun kimi şəhidlərlə biz əbədi fəxr edirik və edəcəyik. Bundan sonra arzulayıram ki, bu dövlət tərəfindən yaradılan şərait nisbətən bax, sizin bu acınızı təbii ki, azala bilsin. Bizə də bir təsəllidir cavabımızdır. Çox xoş oldu elə sizinlə görüşmək də. Çox sağ olun, hər bir şərəfdir. Sağ olun. Çox sağ olun.